زنام آقای سیدی رئیس اداره برگ مشین شهر بو نوزدی بو نمیدیریتدی صبح ساعت 9'dan برگ آپارمسان ساعت 2-2 یارم ده هلا برگ جلمیبدی بیز مجبور او بو مالاتların hamısını آپارب تو هر دریه بلوچیلر بیلی من ندیم بلوچین مالاتی اگر 2 ساعتدن وانه قالسا خراب اولار نزدیک 5 ساعتدی 6 ساعتدی برگ آپاتدیریبسان هلا جلمیبدی Əgər qərardır bərgə aparasan, elan eləcənən. Qəbləndən elan elə, denən ağa, bir günləri, sabahları, saat 2-də, 12-də bərg gedəcək. Biz təşrimimizi bilək nə iş görüyoruz, bilək ağa, malatı nəyin dazə qatdıracaq. Bülüçü belə avara qalıb, çabafçı o cür avara qalıb, tükançılar o cür avara qalıb. Əlindən gəlmək yeri istifo vercənən. Sənin təkin müdir, ləyaqəti yoxdur meşrinə.